Birinci round. Və round başlayır. Onlar gələcək yəni parlaq idmançıların inşallah Allah ona heç bir zədə verməsin. Yəni ciddi zədə almasın o uşaq. Yəni bu idmançının çox böyük perspektivləri var. Aha, dərhal hücum atılır. Yəni, 57 kq-da liderdir, yəni respublikada hal-hazırda. Fərid də Free Fighter-dən dünya çempionudur. Yəni bildiyiniz kimi Free Fighter-də harasa MMA-ya oxşayan bir federasiyadır. Onlarda döyüş növləri var, onlarda vaxt fərqləri var, bir də qaydalarda müəyyən dəyişikliyi var. Hələ ki vəziyyət eynidir. Hələ ki vəziyyətə nəzarət edir onlar. Yəni Fərid bilməlidir ki, bir görüşü yəni belə getsə ucuzdur. Çünki o dəyişməlidir vəziyyəti. Çünki onlara döyüşün belə getməsi əlbəttə ki sərf edir. Çünki round belə qutararsa, bu şəkildə qutararsa, yəni round onların hesabına qutarır. Fərid Babazadə mütləq buraxmalıdır idmançını orada və başqa bir şey etməlidir. Çünki onu qucaqlamaqla özü kömək eləyir. Elnar orada saxlayır onu. İdmançılar ringi tərk etmək üzrədirlər. Ona görə yenidən mərkəzə dəvət olunurlar və eyni vəziyyətdə mübarizə davam etdirilir qaydalara əsasən. Aynı görək, hansısa bir fəndi tətbiq edə biləcəkmi, yoxsa hələ ki alınmır. Elnar İbrahimovun üstünlüyü ilə mübarizə davam etdirilir. Bu round ancaq Fərid Babazadə müdafiə olunmaqla keçirdi. Əlbəttə Fəridi düzgün küncdə düzgün deməlidirlər sözlər müəyyən. O çox önəmlidir. Küncdə deyən məşqçilərdən bəli ki o düzgün məsləhətlərini verməlidirlər. Çünki Fərid onu qucaqladısa o daha da rahat onu saxlayır. Vəziyyətdən çıxa bilir. Fərid çıxdı vəziyyətdən. Bildiyiniz ki, Fərid də təcrübəli idmançı olduğuna görə Fərid də elə belə yerə döyüşü əldən vermək istəmir. Boy da hündürdü Elnarla müqayisədə. Amma Elnar imkan vermir ki, ayaq üstə mübarizə davam etsin. Dərhal rəqibini yıxır. Başa düşür ki, sanki ayaq üstə mübarizə davam etdirsə, bu onun əleyhin olar. Bak gör.
Round yekunlaşdı. Və round yekunlaşdı, round və böyük üstünlüklə Elnarın hesabına yekunlaşdı yəni. Artıq ikinci roundda Fərid Babazadə fərqli şəkildə mübarizə aparmalıdır. Bəli, dəyişməli. Artıq hücum mübarizəsinə düşməlidir. İdmançılar özlərinə gəlməyə çalışırlar bir qədər dincəlməklə. İkinci round. Qarşı ayaq zərbələri və fikir verin. Fərid Babazadə sanki rəqibini dəvət etdi hücum etməyə, amma sonradan ayaq üstə qala bilmədi, Elnar İbrahimov növbəti dəfə rəqibini yıxdı və indi fənd tətbiq etmək istəyir. Hələ ki alınmır. Hələ ki alınmır, onun böyük səhv, yenə qucaq verirlər, o saxlamaqla düzgün etməyib. Çünki belə geçsə o yenə o vəziyyətə Elnara kömək edir. Təbii ki, idmançı onu özü də başa düşür, amma məcburi də olur. Məcbur ola bilər, yox, orada mən baxıram, burada məqamlar var ki, edə bilər. Əlbəttə, 2-3-də olan insanlar, düzgün məşqçilər. Bu yarışların ona görə olması müəyyən səhvləri baxıb cətmək lazımdır, cətmək olar daha doğrusu. Çünki MMA-da altda qalmaq olmaz, çünki altda sən qalırsansa daim olaraq sən ucursan, onun üstündə üzərində çox işləmək lazım, bəli. Daim olaraq üstə olmalısan, döyüş gedə-gedə üstə olmalısan, fərq etməz. Çünki sənin altdan, hətta altdan o zərbələr varsa, o heç bir hesabı alınmır. Yəni, o özünü heç bir müdafiə, heç bir hətta anda başqa bir xal, heç bir şey qeyd alınmır orada. Heç bir nəticə qeyd alınmır. Sırf ikinci raundun əvvəl də Elnara işləyir. Belə vəziyyətlərdə, məsələn, rəqibi necə uzaqlaşdırmaq olar? O götürməlidir, altda sağ əlini götürməlidir, Elnarın sol əlinin altından salmalıdır və oradan götürür, başından çıxar. Sol əlinin altından çıxar, sərbəst orada çıxıb gedə bilər. Demək olar ki, orada vəziyyətdən çıxıb. Bir dənə əlinin yerini dəyişsə, sol əli girməlidir, deməli, sağ əli onun sol əlinin altından girməlidir, Elnarın sol əlinin. Əgər orada keçərsə, o ayaqları çöldədir, demək olar ki, vəziyyətdən tamamilə çıxmış olar. Təbii ki, burada ağıl da çox önəmlidir. Mütləq, mütləq. Elnar burada boğa bilər, boğucu fənd edə bilər, eləmədi burada. Güclə iş düzəlmir. Bəli, bəli. Çox əlbəttə ki, beyin düzgün işləməlidir ki, harada necə eləməlisən. Elnar ona imkan da vermir. Hansı tərəfdən o çəkilirsə, oradan onu saxlayır və o vəziyyətə saxlayır. Əlbəttə, döyüşü düzgün qurmaq çox önəmlidir. Onun üçün hər tərəfdə olmalısan, çünki rəqib sənə təklif eləyəndə yuxarasan, yuxarda yaxşı olmalısan, rəqib yerdə görüş təklif eləyirsə sənə, orada əla olmalısan. Vacib demək, rəqibin təklif etdiyi ilə mübarizə, özün hegemonu verəsən. Mən misal üçün deyəm, əlbəttə xeyr, öz strategiyyən, çünki sən öz döyüşü qurmalısan, çalış ki, o sənə gəlsin, belə bir şey var. Amma vəziyyətə düşdün, çünki aşağı-yuxarı düşürsən, hər bir aşağı-yuxarı düşürsən, sən ondan mükəmməl olmalısın. Çünki orada əgər qalırsan, saxlaya bilmirsən, deməli, o sənə saxlayır, əkis tərəfdə o sənə saxlayır. Deməli, yaxşı olmalısın ki, o sənə saxlaya bilməsin. Yuxarıda həmçinin, əldə, ayaqda yaxşı olmalısın ki, o sənə zərbə yetirə bilməsin. Çünki yuxarıda zərbə deyə bilərsən, aşa bilərsən, nakaotla, qələbə verildi ona. Və yaxud da zərbə girdi partilə, vəziyyəti götürdü. Çünki hər bir zərbənin fərq etməz yuxarıda aşağıdırsa, zərbənin dəyməsi insanın yorulmasına gətirib çıxardır. Düzgün nəfəs alınması, düzgün döyüş haqqı, düzgün getdiyin planların bütün körlanması, çünki onu görmürsən. Ancaq
Ola bilər ki, robot şəklində əl atırsan, bəli, kör-körana fikirləşmirsən. Prosto atırsan, atanda atırsan, yumruq atırsan, güləşirsən. Tutdu, tutdu, tutdu. Bəli, tutdu, tutdu. İndi zərbə atdı. Artıq deyəsən yoruldu mənim. Yorulmadı. Orada bir ayaq zərbəsi oldu. Hakim onu saxladı. O tam diz yerindəyim. Hakim saxladı. İndi görün orada vəziyyət var. Orada heç bir şey yoxdur. Mən də kənardan göstərirəm ki, orada heç nə yoxdur. Çünki idmançı aktiv orada görürsən, necə sivircidir. Yəni aktiv olaraq orada müdafiə olunurdu. Çünki oturmuşdu, müdafiəni düzgün eləyirdi. Əgər o aktiv olmasaydı, bəli, hakim onu düzgün qoşulmuşdu. Hakim elə diqqətli olmadı. Çünki gələcəyin bunlar döyüşçülərdir, yəni sırf onları... Oy-oy-oy. Bəli. Çox maraqlı ayaq zərbəsi idi. Daha çox capoeira-nı xatırlatdı həmin adam. Bəli. Vaxt az qalıb, bir şey vaxt qutarır. Vaxt qutarır. Elə heç kürə üstünlüyü ələ keçə bilməli bu döyüşdə. Bəli, heç kürə 2 round tam üstünlüyünlə. Və yekunda Elnar İbrahimov qələbə qazanır 2 raunddan sonra. Və 3 döyüşümüz qaldı. Biraz sonra Vüqar Məmmədzadə ilə Simral Məmmədov izlə gələcəklər. Azərbaycan Fight Club və Corat təmsilçiləri 66 kilogramda mübarizə aparacaqlar. Həmçinin Nəriman Abbasovla Firuz Səmədov və yekunda da Əhəd Məhmədovla Yüksəl Həlilov münasibətləri aydınlığa gətirəcəklər. Hazır ki, qalxımda isə Elnar İbrahimov qələbə qazandı. İştirakçıları mükafatlandırmaq üçün ringə dəvət olunur. Cənab Arzu Heydərov. Ümumiyyətlə, məmək döyüş növrlərində ən son yaş həddi neçə ola bilər? Var, deməli, var orada 43-45-46, biz izləyirik, çünki Renik Tur 43 yaşında UFC-də durub, Henderson 43 yaşında UFC-də hələl də iştirak edir, 44-45 yaşı hələl də iştirak edir. Yəni, bu yaşlar var 46-48, bu yaşlar, çünki bu böyüklər arası yarışdır, bu Rusiya yarışdır, 18-dən yuxarıdır.